Salam, hər vaxtınız xeyir olsun. Kanalımın dəyərli izləyiciləri, xoş gördük hər birinizi. Mən təlimçi Gülşən Həşimova. Söz verdiyim kimi, ardıcıl şəkildə sizlər üçün hər gün proqrama daxil olmuş mövzuların izahını təqdim edəcəm. İnşallah ki, izahım sizlər üçün faydalı olar. Əgər faydalıdırsa, digər yoldaşlarla da paylaşmağı unutmayın ki, onlar da proqrama yeni daxil olmuş mövzularla tanış olsunlar. Həmçinin nəzərinizə çatdırım ki, 055-280-59-24 nömrəsi ilə də ekranda əlaqə nömrəsi qeyd olunub, həmin nömrə ilə də əlaqə saxlayıb, istər MİQ olsun, istər sertifikasiya olsun, dərslərimizə qeydiyyata düşə bilərsiniz, sıfırdan başlayan yeni kurikulum qruplarımızla dərsə qoşula bilərsiniz. Nəzərinizə çatdırım ki, düşünməyin ki, kurikulum çətindir, öyrənə bilməzsiniz və yaxud düşünməyin ki, artıq gecdir, mən imtihana hazırlaşa bilmərəm. Xeyr, sadəcə hazırlaşmağa qarşınıza məqsəd qoysanız, inanın ki, o sizə çətin gələn söz düşünürsünüz ki, məsələ sizin üçün çətin bir dağdır, həmin o dağı aşa bilərsiniz. Yəni, buna əmin olun. Bugün mən də çalışacağım həmin o yeni mövzulardan digər birini sizlər üçün təqdim edim. İnşallah ki, faydalı olar. Kanala abunə olmağı unutmayın ki, bildiriş şəklində avtomatik sizə izahlar gəlsin. İndi isə gəlin keçək dərsimizə. Görək, bugün nə izah edəcəyik? Bugün 21-ci əsrdə baş verən dəyişikliklər və tələb olunan bacarıqlardan danışacağım sizə. İlk növbədə gəlin görək, 21-ci əsrdə baş verən dəyişiklik deyəndə biz nələri görəcəyik, nələrdən danışacaq. Nəzərdə çatdırım ki, müasir dövrdə insanlarda tələb olunan kompetensiyaların mahiyyəti dəyişib. Yəni, müasir dövrdə artıq, yəni, indi deyəcəksiniz, bəs kompetensiya nədir? İndi kompetensiyadan danışacağım. Yəni, müasir dövrümüzdə, yəni bizim hal-hazırda bilirik ki, biz müasir dövrdə yaşayırıq, 21-ci əsrdə yaşayırıq. İnsanda tələb olunan, yəni kompetensiya sözünün özünün açılışı səriştə deməkdir. Yəni, bu səriştələrin mahiyyəti insanda dəyişmişdir. Ümumiyyətlə, indi düşünürük ki, kompetensiya bəs nə deməkdir? Buna açılış gətirəcəm. Kompetensiya burada da qeyd etmişəm. İnsanın bilik, bacarıq, vərdiş, keyfiyyət və dəyərlərinin kombinasiya olunmuş şəkildə istifadəsidir. Yəni, bizim avtomatik olaraq kompetensiya deyəndə ağlımıza bilik, bacarıq, vərdiş, keyfiyyət və dəyər. Bu dörd söz gəlməlidir. Yəni, bizim açar sözümüz bu dörd sözdür, bir də kombinasiya sözü. Kombinasiya da, yəni, kombinə olunmuş deməkdir, yəni, bunların dördünün sintezi, əlaqəsi. Deməli, kompetensiya nə oldu? Bir daha təkrar edə, insanın bilik, bacarıq, vərdiş, keyfiyyət və dəyərlərinin kombinasiya olunmuş şəkildə istifadəsi. Deməli, bu oldu mənim kompetensiyamın tərifi. Bildik ki, kompetensiya bilik, bacarıq, vərdiş, keyfiyyət və dəyərlərin kombinasiyasıdır. Bəs gəlin görək, müasir dövrümüzdə insanın yiyələnməli olduğu kompetensiyalar hansılardır və bu kompetensiyalar kim tərəfindən müəyyən olunmuşdur və yaxud hara tərəfindən müəyyən olunmuşdur. Müasir dövrdə insanın yiyələnməli olduğu bir çox kompetensiyalar var. Əslində, 8 kompetensiyamız var. İndi həmin bu kompetensiyaları da mən ekranda sizlərə göstərəcəm. Amma ilk növbədə nəzərdə çatdırım ki, kompetensiyalar 2006-cı ildə Avropa Şurası tərəfindən müəyyən olunub. Deməli, kompetensiya 2006-cı ildə Avropa Şurası tərəfindən müəyyən olunub və müasir dövrdə biz insanlarda həmin kompetensiyalar olmalıdır. İndi gəlin görək, bu kompetensiyalar hansılar idi. Bir daha bura bu hissəyə qayıtmaq istəyirəm. Deməli, kompetensiya nə oldu? Bilik, bacarıq, vərdiş, keyfiyyət və dəyərlərin kombinasiya olunmuş şəkildə istifadəsi. Məsləhət görərdim ki, yəni dərsdə baxmazdan əvvəl dəftər, qələm götürəsiniz, qeydlərinizi götürəsiniz ki, nə isə öyrənə biləsiniz. Deməli, kompetensiya oldu insanın bilik, bacarıq, vərdiş, keyfiyyət və dəyərlərinin kombinasiyası. Sonra dedik ki, 2006-cı ildə Avropa Şurası tərəfindən müasir dövrümüzün insanının yiyələnməli olduğu kompetensiyaların siyahısı müəyyən olunub. Görək, bu hansı siyahıdır, siyahı ilə tanış olaq. 8 belə kompetensiya var, indi bu hissədə 4-ün vermişəm. Gəlin elə bu 4-ü ilə tanış olaq. Deməli, birinci. Ana dilində ünsiyyət kompetensiyası. Yəni, müasir dövrün insanında bu kompetensiya olmalı. Təbii ki, ana dilimizi bilməsək, ana dilimizdə ünsiyyət qurmanı bacarmasaq, burada nədən söz gedə bilər ki, yəni, öz dili bir də bilmirsənsə, ünsiyyət qura bilmirsənsə, bu insan yəni, başqa nəyi bacara bilər? Gəlin, ilk növbədə ona görə bu kompetensiyanı qeyd etmişik. Sonra xarici dillərdə ünsiyyət kompetensiyası. Bilirik ki, dövrümüzdə əsas məsələlərdən bir də xarici dil biliyinə yiyələnməkdir. Həmin bu dilləri öyrənməliyik, bizə vacibdir. Sonra üçüncü, riyazi savad, elm və texnologiya kompetensiyası. Baxın, riyazi savad.
Riyazi cəhətdən savadlı olmalıyıq, elm və texnologiyadan istifadə etməyi bacarmalıyıq. Elə gəlin götürək, elmi əgər biz bilməsək, hal-hazırda bu izaha, yəni elm insanları, yəni elmlə məşğul olan, müəllimliyi olsun, müəllimliyə daxil miq imtahanı vermək istəyənlər əsasən diqqətlərini yetirirlər və yaxud texnologiyadan istifadə edə bilməsəz, indi bu izaha baxa bilərdiniz, xeyir. Deməli, müasir dövrümüz insanda bu kompetensiyalar olmalıdır. Sonra kompüterdən istifadə kompetensiyası, kompüteri istifadə edə bilməsək, mən sizlər üçün məsələn, necə təqdimatlar hazırlayardım, mən sizlər üçün necə izahlar təqdim edərdim. Yəni, və yaxud siz necə izahları kompüterdə açıb baxa bilərdiniz. Yəni, bu da önəmli kompetensiyalardandır müasir dövrümüz üçün. Sonra növbəti 4 kompetensiyamıza da nəzər yetirək. Öyrənməyi, öyrənmək kompetensiyası. Təbii ki, öyrənməyi, öyrənmək çox önəmlidir. Yəni, biz burada öyrəndiyimizi, insan nə qədər öyrənsə, o qədər belə deyək, azdır. Yəni, daim özümüzü inkişaf elətdirməli, təkmilləşdirməli, öyrənməyə can atmalıyıq, bir növ belə deyək. Müasir dövrümüz də bizdən bunu tələb edir. Sonra 6-cı sosial və vətəndaşlıq kompetensiyası. Deməli, bu nədir? Sosial və əməkdaşlıq, sosial və vətəndaşlıq üzr istəyirəm. Yəni, sosial cəhətdən, biz bilirik ki, sosial mühitlə, ətraf mühitlə əlaqədə olmalıyıq. Vətəndaşlıq bizim borcumuzdur, dövlətimizə, vətənimizə. Yəni, biz vətəndaşıq. Sonra 7-ci təşəbbüskarlıq və sahibkarlıq kompetensiyası. Yəni, təşəbbüs bir növ belə deyək, heç bir zaman təşəbbüsü onsuz da ələ verməməliyik. Yəni, insan təşəbbüsünü heç vaxt yerə qoymamalıdır. Yəni, öz təşəbbüsünü irəli sürməyi bacarmalıdır. Həmçində təşəbbüsünü qorumağı bacarmalıdır. İndi deyəcək, təşəbbüs nədir? Təşəbbüs iki formada özünü göstərə bilər. Məsələn, İnsanlar var, deyir ki, təşəbbüs eləməyi bacarmır. Yəni, çox, məsələn, belə deyək, özündən deyəndir və yaxud heç nəyi bir növ götürməyəndir, gözü bəyənməyəndir. Yəni, bax, belə bir şeylə və yaxud təşəbbüskarlıq da deyəndə başqa bir aspektdən də yanaşa bilərik ki, yəni, öz fikirlərini, təşəbbüslərini irəli sürmək mənasında. Sahibkarlıq da, yəni hal-hazırda dövrümüzdə sahibkarlıq da mövcuddur ki, məsələn, hər hansısa bir yerə sahib idarə olunması, yəni hansısa bir sahibkarlığa yiyələnmək, sahibkar olmaq, yəni bunu nəzərdə tutur. Sonra 8-ci mədəni məlumatlıq və özünü ifadə etmək kompetensiyası. Təbii ki, biz mədəni məlumatlı olmalıyıq, yəni özümüzü ifadə eləməyi bacarmalıyıq, özümüzü ifadə eləyə bilməyən insan cəmiyyətdə xeyir tuta bilməz. Yəni, bax, bu məsələləri diqqət yetirək. Deməli, dedik kompetensiya nə idi? Deməli, insanın yiyələnməli olduğu kompetensiyalarımız Avropa Şurası tərəfindən müəyyən olundu 2006-cı ildə. Kompetensiyada bilik, bacarıq, vərdiş, keyfiyyət və dəyərlərin kombinasiyası. Və 8 dənə kompetensiyamız mövcuddur. 8-ini də indi bilirəm ki, düşünürsünüz ki, bunları biz öyrənməliyik. Bəli, önəmlidir, çünki kompetensiyalar çox önəmli bir mövzulardandır. Diqqətli olmalıyıq ki, mən də maksimum dərəcədə çalışdım hər birinin izahını verim. İnşallah ki, başa düşdünüz. Başa düşmədinizsə də bir də yəni təkrar-təkrar elədikcə, öyrəndikcə inanın ki, yadınızda qalacaq. Əsas sadəcə burada öyrənməli hissələrdir. Yəni mən izahı sizə verib, sizə başa salıram. Belə bir şey deyim də, bir şeyi insan əzbərləyə bilər. Əzbərləmək mümkündür. Amma əzbərlədiyin şey 2 gün sonra yadından çıxacaq. Mən dərslərdə müdavimlərimə də deyirəm. Yəni, mən çalışıram ki, sizə başa salım. Sadə formada başa sala bilim. Başa saldımsa, deməli, siz onu sonra avtomatik oxuyanda biləcəksiniz ki, hə, burada bundan söz gedirdi və başa düşəcəksiniz. Və məhz buna görə də bəzilərimizə kurikulum çətin gəlir. İndi mənim aşağıda izahlarım var. Yəni, bundan əvvəlki izahlarıma da baxa bilərsiniz, hansısa bir çətinlik çəkdiyiniz bir mövzu varsa. Yəni, çalışacaq maksimum dərəcədə sizlər üçün izahları paylaşım, faydalı olsun. Və izahlarımda da çalışıram ki, sadə formada başa salam ki, çətinliyiniz olmasın. Sonra indi gəlin keçək digər bir hissəmizə. 21-ci əsrdə lazım olan əsas bacarıqlar. Görək 21-ci əsrdə lazım olan hansı bacarıqlar, yəni bizə, insanlara 21-ci əsrdə hansı bacarıqlar lazımdır? 12 bacarıq var, tənqidi təfəkkürdür, yaradıcı. Əvvəllər bu bacarıqlar daha qısa şəkildə idi, yəni 12 bacarıq kimi öz əksini tapmırdı. İndi isə artıq 12 bacarıq şəklində, yəni yeni dəyişikliyə əsasən 12 bacarıq mövcuddur. Tənqidi təfəkkür, yaradıcı təfəkkür, əməkdaşlıq, ünsiyyət, informasiya savadlığı, mediasiya savadlığı, texnoloji savadlıq, çeviklik, liderlik, təşəbbüskarlıq, produktivlik, yəni məhsuldarlıq, bir də sosiallıq. İndi burada sadəcə adlarını çəkdim.
İndi bu kompetisiyaları hamısını ayrı-ayrı, yəni bu 12 dənədir, burada baxın 12 dənə ümumi şəkildədir. İndi bunları gəlin qruplaşdıraq 4, 3 və yaxud 5 şəklində, indi hansı-hansına uyğunsa. İndi gəlin qrupla, bax burada 12 kompetisiya var, burada açılışını vermədim, izahını vermədim, nəyə görə? Çünki indi mən bunları qruplaşdırılmış şəkildə sizlərə təqdim edəcəm, onda daha asan yadınızda qalacaq. Məsələn, burada 12 dənədir, istər-istəməz hansısa yadınızdan çıxa biləcək. Amma gəlin indi bunu qruplaşdıraq. Birinci, öyrənmə bacarıqları, 4K, bu nə deməkdir? Baxın, tənqidi təfəkkür, yaradıcı təfəkkür, əməkdaşlıq, ünsiyyət. Baxın, burada da var. Tənqidi, yaradıcı, əməkdaşlıq, ünsiyyət. Yəni, bunu burada, belə deyək də, qruplaşdırmışam. 4 dənə, deməli, insanda öyrənmə bacarığı. Bu 4 dənə, bu yuxarıdakı 4, elə bax, burada ayrı yazdığım 4. Bu, öyrənmə bacarıqlardır. Fikir verin, belə deyək də, hamısını ayrı-ayrı bölmüşəm ki, sizə rahat olsun. Birinci məsələn gəlir kritika, sonra gəlir kreativ, sonra gəlir kooperasiya, sonra gəlir kommunikasiya. Baxın, K, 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 yəni 4 dənə K hərfi. Və bunu belə asantı yadınızda saxlaya bilərsiniz ki, öyrənmə bacarıqlarında 4 dənə K var. K hərfi ilə başlayan olsa ki, başqa belə deyək, bacarıq yoxdur. Elə bu 4 dənədir, 4-ü də buradadır. Ən asant yolu, yəni sizə ən sadə yolunu deyirəm, belə yadınızda saxlayın ki, 4 dənə K buradadır, kritika, kreativ, kritika o deməkdir ki, tənqidi təfəkkür. Tənqidi təfəkkür nə deməkdir? Kimisə haqqında pis danışmaq deyil, yəni düşünməyin ki, kimisə haqqında pis danışmaq, xeyr. Kiminsə, yəni yaxşı da pis tərəflərini də əsaslandıraraq, dəlillə, sübutla, faktla danışmaqdır. Avtomatik ağlımıza gələrkən tənqid, təfəkkür, nəsə bir haqqında pis danışmaq falan xeyr. Sadəcə yaxşı və pis tərəflərini əsaslandıraraq, sübutla, faktla, dəlillə danışmaqdır. Yəni əlimizdə bir dəlil olsun ki, biz hə deyək ki, belədir. Yaradıcı təfəkkür nədir? Buna kreativlik eşitmisiniz bəlkə bu sözdə, kreativlik. Yəni, sən burada o demək deyil ki, biz telefon yaradaq, nə bilim, nəsə bir şeylər yaradaq. Yəni, burada biz sadə yaradcılıq edə bilərik öz dərsimizdə, məsələn. Sonra əməkdaşlıq. Əməkdaşlıq nədir? Kooperasiya. Kooperasiya, yəni, əməkdaşlıq etmək deməkdir özdə. Ünsiyyətdə kommunikasiya deməkdir onsuz da. Yəni, fikir verin, sadəcə burada bu mötəzə içərisində yazdıqlarımız bizim işimizi asanlaşdırır ki, biz bilək ki, öyrənmə bacarıqları 4-ü də K hərfi ilə başlayır. Və burada hamısının da, yəni qarşısında adlarını da yazmışam. Baxın, burada 12 dənədən 4 dənəsini qruplaşdırdıq. İndi keçək, digərlərini qruplaşdıraq. Baxın, ikinci qrupa. İkinci qrupa savadlıq bacarıq. Savadlıq bacarığı da hamısının sonunda savadlıq, savadlıq, savadlıq var. Bax, bu da asandı. İnformasiya savadlığı, mediasiya savadlığı, bir də texnoloji savadlıq. Yaxşı, gəlin görə informasiya savadlığı nədir? Belə deyək də, faktları, belə deyək, statistikanı, informasiyanı bir növ düzgün qavraya bilməkdir. Yəni, informasiya savadlığı deyəndə, informasiyanı düzgün qavraya bilirsən sən bunun sayəsində bir növ. Bu, informasiya savadlığıdır. Bəs mediasiya savadlığı nədir? Mediasiya savadlığı insanlara mediasiyadan bir növ yaxşı, əlverişli, səmərəli istifadə eləməkdir. Tutaq ki, məsələn, tənqidi qiymətləndirmək, yaratmaq, informasiyanın etibarlığını müəyyənləşdirmək. Tutaq ki, görə bizə gələn informasiya etibarlıdır mı, etibarlı mənbədən mi gəlir? Bax, informasiya savadlığında informasiya sənə, yəni belə deyim, informasiyanı qavrayırsan, başa düşürsən, yəni sənə kimsə nəsə deyir, hə, o informasiyanı qavrayırsan, məsələn, xəbərlərə qulaq asan, eşidirsən. Amma mediasiyada isə onu, belə deyək də, etibarlı mənbədən mi, bəlkə etibarsız bir məlumat deyək, mediasiyada budur. Yəni, fərqi budur. Ən sadə formada belə yadınızda saxlayın. Yəni, fərq şəklində belədir. Bəs texnologiya savadlıq nədir? Texnologiyalardan səmərəli istifadə etmək bacarığıdır. Deməli, texnologiya savadlıq da texnologiyalardan səmərəli istifadə etmək bacarığı. Bu da oldu bizim fikir verin. Bir də bura qayıtmaq istəyirəm. Burada 5, 6, 7 şəklində yazmışam. Yəni, savadlıq. Fikir verin, hamısında sonra savadlıq, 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 savadlıq. Yəni, 3 dənə savadlıq sözü var. Bu da oldu bizim ikinci punktumuz, savadlıq bacarığı.
savadlıq bacarıq altında geçir. Baxaq 3-cü punktumuza. Həyati bacarıqlar. Burada həyati bacarıqlara da 5 dənə punktu aiddir ki, elə həqiqətən də həyatda çeviklik, çevik olmalıyıq, liderlik, təşəbbüskarlıq, produktivlik, sosial fikir verin. Həyatda insanda olması lazım olan bacarıqlardır bunlar da. Gəlin baxaq görə çeviklik nədir? Belə deyək də, məqamında biz operativ, yəni düzgün qərar verə bilməliyik, planlaşdırma tez apara bilməliyik, səmərəli şəkildə bir növ vaxta, şəraitə uyğun qərarlar qəbul edə bilməliyik. Yəni, çevik olmalıyıq da, operativ olmalıyıq bir növ belə deyək. Liderlik gəlir sonra. Liderlik nədir? Biz öz işimizi görürüksə, biz öz qrupumuzu, komandamızı məqsədinə çatdırmalıyıq. Yəni, onu da məqsədinə çatdırmaq üçün, onları irəli aparmaq üçün motivasiyalar verməliyik, gücləndirməliyik. Yəni, liderlik budur. Sonra gəldi təşəbbüskarlıq. Təşəbbüskarlıq nədir? Belə deyək də, bir növ, daha fəaliyyətimizi, işimizi yəni daha səmərəli şəkildə qurmaq üçün layihələr, planlar, təkliflər irəli sürmək, təşəbbüs irəli sürmək də bir növ. Bu da oldu təşəbbüskarlıq. Sonra gəldi produktivlik. Produktivlik və yaxud məhsuldarlıq. Bu nədir? İnformasiya bolluğu, fikir, belə deyək də, informasiyanın bolluğundan, məsələn, fikir yayındıran o amillər olur ki, onun çox olduğu şəraitdə biz düzgün idarə etməliyik öz fikrimizi. Məsələn, ola bilər ki, informasiya və ya fikir çox olar, amma biz düzgün qərar verməliyik o şəraitə uyğun. Yəni, səmərəli şəkildə beynimizi bir növ belə deyə işlətməliyik, çalışdırmalıyıq. Sonra gəldi sosiallıq. Sosiallıq isə ortaq belə deyək, maraqlar çərçivəsində birləşən qruplar, yəni əməkdaş, həmin o insanların əməkdaşlığı. Sosiallıq da budur. Yəni, sosiallaşma bir növ, yəni adından da görünür. Fikir verirsiniz, burada olan 12 dənə biz bacarığı saydıq, həmin bacarıqları qruplaşdırdıq və hər birində öz, belə deyək, qrupuna uyğundur. Yəni, çətin yadda qalması bir şeylər deyil. Baxmayaraq bu mövzu yeni proqrama yeni daxil, əvvəllər biz sadəcə bacarıqların adlarını çəkirdik, çox az bir hissəsinin adını çəkirdik. İndi isə bunları həm qruplaşdırırıq, hansı qruplara bölünür, həm də ayrı-ayrıqda onları bölməliyik və mənalarını da dərk etməliyik. Bu da mənim sizə təqdim etdiyim yeni bir mövzulardan o digər bir yeni bir mövzunun izahı. Çalışacağım maksimum dərəcədə yeni mövzuların hər birinin izahını verim. Siz də yoldaşlarınızla paylaşın. Yəni, mən də görüm sizlərə faydalı olur izahlarım. Daha da ardıcıl şəkildə gəlsin. Siz də MİQ imtihanına bir növ sizlərə köməkçi ola bilim. Həmçində qeyd etdiyim kimi, əgər dəstəyimizə də qoşulmaq istəyirsinizsə, hələ də gec deyil, 055-280-5924 nömrəsi ilə əlaqə saxlayıb, dəstəyimizə qeydiyyata düşə bilərsiniz. Sağ olun, salamat qalın, inşallah növbəti izahlarda görüşmək üzrə.